Bu Zabul muğamı, yəni istəyərdik dinləyicilərimizə eşitdirək və bayaq da qeyd etdiniz efirlə bağlı. Ümumiyyətlə, bəli, İnşallah oxuyaq, sonra danışarıq. Sənə çox can dedim ey can
Sen daima bir canen şad eylemsen Hasretinden yüreğim ardan olup neylemsen Dermanım olsa da Dermanım olsa da sende ölerim istemerim sende sende her derdime her derman olur neylem sen gitmişsen daima bir canen şad eylem sen Həsrətindən ürəyim alqan olur neynəmisən Deməyim canım olanda səni yad eyləyərəm Deməyim canım olanda səni yad eyləyərəm O qədər O qədər fürsət olub imkanım sən Dərmanım olsa da səndə Dərmanım olsa da səndə Ölərəm istəmərəm Səndə hər dərdimə hər dərman olub neynəmsən Baba biz insanıq Baba biz insanıq İnsan elə insanlıq edək Deməsinlər bizə qoy İnsan olub neynəmsən Yaxası dar olaydı İkimiz bir köyədə Yaxası dar olaydı
Su gəlir arxana bar, dolanır çarxana bar, səni yaman sevirəm, bilmirəm xalxana bar, səni yaman sevirəm, bilmirəm xalxana. Bu gələn yarlaydım, dilimdən İkimiz bir köylerde yahası dağ.